Bəli, bütün ölkə ərazisində olduğu kimi Lənkəranlılar da belə bir tarixi günə tam suveren bütöv Azərbaycanda ilk dəfə keçiriləcək keçirilən seçkilərə seçkilərdə hər bir kəs istəyir ki özlərinin bir səs vermə payı olsun. Artıq saat 8 radələrindən seçki qapıları seçicilərin üzünə açıldı. İl səhərin ilk saatları olmasına baxmayaraq Lənkəranın seçki məntəqələrində artıq aktivlik müşahidə olunur. Onu da qeyd edeyim ki, Lənkəranda 3 dairə Lənkəran 76 saylı Lənkəran Masallı, 77 saylı Lənkəran Şəhər və 78 saylı Lənkəran Kənd seçki dairəsi mövcuddur ki, bu dairələr üzrə ümumilikdə 140 min 275 seçici 132 seçki məntəqəsində öz səs vermə hüquqlarından istifadə edirlər və biz hazırda Lənkəran 77 saylı Lənkəran şəhər seçki dairəsinin 24 saylı məntəqəsindəyik. Bu məntəqədə də artıq seçici aktivliyi müşahidə olunur. Seçicilər bir-bir gələrək burada komissiya üzvlərinin yəni təlimatlarına uyğun olaraq öz səs vermə hüquqlarından istifadə edirlər. Ümumi bizim bayaq qeyd etdiyimiz 3 dairə üzrə Lənkəranda 5 yaşı 100-dən yuxarı olan seçici var ki, onların da bəziləri daşınar qutu vasitəsilə öz səs vermə hüquqlarından istifadə edəcəklər. Hətta bəzisi bir nəfəri Xarxatan kənd sakini biz bir qədər sonra o çəkilişi də aparacağıq və onun da səs vermə bir başa məntəqəyə gəlib səs verməsini biz çəkib sizə təqdim edəcəyik. Eyni zamanda 2000-dən yuxarı ilk dəfə səs verən gənclər var ki, bu gənclər də bugün öz tarixi günlərində səs vermə hüquqlarından istifadə edirlər. Söz mərkəzdə buyurun.